Salam, hər vaxtınız xeyir dəyərli izləyicilər. Kanal 13 internet televiziyasının efirində yayımlanan sizin tribuna verilişinin növbəti buraxılışında xoş gördük hər birinizi. Başlayı dəqiqələrdə biz 1989 və 91-ci illərdə baş verən bəzi prosesləri müzakirə edəcəyik. Buna səbəb isə həmən dövrlərdə meydan hərəkatında rəhbərlərindən olan şəxslərin bir-birinə qarşı ittihamlar səsləndirilməsi olub. Meydan hərəkatının qəhrəmanları olmamış. Hər halda həmən dövrlərdə... Meydan hərəkatı deyəndə 88-ci il nəzərdə tutulur? 88-dən başlayıb da, noyabr ayından meydan hərəkatı başlayıb. Biz hər halda mövzumuzu mən elan edeyim, sonra bu məsələləri dartışarıq. Bu mövzu barədə biz studiyamıza qonaqlar dəvət etmişik. Məndən sağda əyləşən Rəhim Qaziyev, keçmiş müdafiə naziri və məndən solda əyləşən Pənah Hüseyin, Azərbaycan Xalq Partiyasının sədri və keçmiş baş nazir. Pənah bəy, elə siz ilk olaraq müdaxilə etdiyiniz üçün ilk sualı da sizdən başlayaq ki, bəzi belə iddialar səslənir ki, 89-cu ilin dekabr ayında Xalq Cəbhəsi özünü idarə heyəti arasında ciddi problem yaranmışdı və hətta idarə heyətinin özünü buraxması ilə bağlı fikirlər səslənib. Sizin bu məsələyə münasibətiniz nədir? Mən sizə əvvələ ümumi bir bu mövzulara diqqət cəlb edeyim. Buyurun. Çünki bu cür mövzulardan danışanda bizim bəzi istər tərəfdarlarımız, istərsə bizi sevən ya sevməyənlər tarixi hadisələrə qayıtmağı bugünkü hadisələrin fonunda doğru hesab eləmirlər. Orada müəyyən həqiqət də var, amma bizim tariximiz əslində davam edən tarixdir, yaşayan tarixdir. Və xeyli dərəcədə bugünkü hadisələrin necə cərəyanlanması, həmin tarixin necə şərh olunub, dərk olunmasından, anlaşılmasından da asılıdır. O baxımdan mən deməzdim ki, yəni, bu tamamilə əhəmiyyətsiz məsələdir. İkincisi, iqtidar ciddi bir şəkildə Azərbaycan Xalq Hərəkatının, demək ki, keçən əsrin 80-ci, 90-cı illərindəki Xalq Hərəkatının sonunda formalaşmış milli hökumətin tarixini ya tərif eləməklə məşğuldurlar, ya da susmaqla məşğuldurlar. Təəssüf ki, yəni, eyni zamanda bu hərəkatda iştirak elənmiş şəxslərin tərəfindən də istər hansı mövqeydə olmasından asılı olmayaraq da bu cür təriflərə yol verilir və yeni nəslin təbii ki, o hadisələrdə iştirakçı olmayan, o hadisələrdə şahid olmayan demək nəsildə, hətta həmin hadisələrdə iştirak edən, lakin hadisələrin təfərrüatları barədə ya ümumiləşdirmələr edə bilməyən və ya təfərrüatları barədə məlumat soran şəxslərdə də doğru düzgün olmayan təsəvvürə yanır. O baxımdan da biz qısaca olaraq sizin bu verilişin çərçivəsində əgər o mövzulara aid müəyyən suallar olacaqsa, buna da öz rəyimizi, diqqətimizi bildirək. Buyurun, sualınıza keçirəm. Pənah bəy, əslində... Sualınıza keçirəm, yəni birdən-birə demək ki, həmin sualdan başlanması da çox mənə qəribə gəldi. Çünki Azərbaycan Xalq Cəbhəsi hadisəsi, fenomeni özü Azərbaycan ən yeni siyasi tarixinin çox böyük nəhəng hadisələrindən biridir. Onun münasibətindən asılı olmayaraq, onun nəticələrinə münasibətindən asılı olmayaraq, bu milyonlarla insanın iştirak elədiyi və bütövlükdə Azərbaycanın müstəqilliyinin bərpası ilə ölkədəki tatardar rejimin çevrilməsi ilə, ümumdünya ümumiyyətlə prosesləri ilə ciddi təsir göstərmiş və demək, mənə elə gəlir ki, böyük əhəmiyyətə malik olmuş bir tarixi hadisədir. Ona görə də birdən-birə bunun bu mövzuya girərkən dərhal 89-cu ilin dekabrında idarə heyəti dağılmışdır. Buna necə münasibət bildirərsiniz, mövzusu da mənə şəxsən qəribə gəlir yəni. Mənə elə gəlir ki, ilkin olaraq, hər halda Xalq Cəbhəsinə, o dövrün xalq hərəkatına... Siz icazə versiniz, mən sualımın ünvanladığımı səbəbini asılayım. Sualınızda da mən aydınlıq gətirərəm. Həqiqətən deyəm... Sadəcə istəyirəm ki, onu bildirmək istəyirəm ki, həmən dövrlərdə olan liderlər bir-birlərinə qarşı ağır ittihamlar səsləndirilər və həmən dövrdə Azərbaycan tarixinin, yəni yaxın keçmiş olsa da, ən önəmli tarixi hesab olunur və bu bütün hallarda qarşılaşılmalıdır. Daha böyük olan onların bir yerdə ümumiyyətlə bir-birinə münasibətindən asılı olmayaraq gördüyü işdir. Sualı zəhmət olmasa, çünki vaxtımız... Həqiqətən, yəni, demək, 89-cu ilin noyabr-dekabr ayında, baxmayaraq ki, Xalq Cəbhəsi hərəkatı və Xalq Cəbhəsi təşkilatı çox nəhəng bir ölkədə təsir edici bir qüvvəyə çevrilmişdi, təşkilata çevrilmişdi. Yüz minlərlə insanın iştirak elədiyi mitinglər gecədi, digər hadisələr gecədi. Qarabağ cəbhəsində əsasən Xalq cəbhəsi tərəfindən təşkil olunmuş, Xalq cəbhəsinin fəallarından ibarət dəstələr erməni işğalçılarına və separatçılara qarşı mübarizə aparırdılar, dinc əhalini qoruyurdular. Amma buna baxmayaraq, ola bilər həm də bu cür böyük bir inkişafın bir
fəsadı olaraq belə deyək ki, yan nəticəsi olaraq Azərbaycan Xalq Cəbhəsinin rəhbərliyində ciddi böhran yaşanmışdı və Xalq Cəbhəsinin rəhbərliyində idarə heyətində konkret olaraq ciddi demək ziddiyyətlər meydana gəlmişdi, qruplaşmalar meydana gəlmişdi və əslində hərəkatın sonrakı necə davam edəcəyi də bu qruplar arasındakı bu belə demək mümkünsə bu mübarizənin bu həm də siyasi mübarizə idi. Təbii ki, buna yalnız qrup intriqa mübarizəsi kimi baxmaq doğru olmaz. Əslində bunun arxasında ideoloji təşkilatı bir münasibətlər də dururdu və o baxımdan da yəni belə bir böhran vardı və bu böhran noyabr ayında, dekabr ayında idarə heyətinin bir neçə üzvü konkret olaraq səhv eləmirəmsə 3 nəfər üzvü indi əgər mən müəyyən səhv eləsəm Rəhim bəy ona bir aydınlıq gətirər. İdarə heyətinin fəaliyyətini dayandırması və bütün səlahiyyətlərin sədrə verilməsi mövzusunda bir bəyanat vermişdilər. Amma bu rəsmi bir bəyanat deyildi. Onlar kimlər idi? İcazə ver deyərəm mən bunu. Belə rəsmi deyildi və Xalq Cəbhəsi təşkilatının mütləq əksəriyyətinin bundan xəbəri də yox idi. Və təsadüfi deyil ki, dekabr ayının 9-unda Xalq Cəbhəsi idarə heyətinin əksəriyyətini çağırdığı demək ki, müşavirə keçirildi. Elmlər Akademiyasının binasında həmin müşavirədə Xalq Cəbhəsinin demək təşkilat konfransının yanvar ayında çağırılması haqqında qərar qəbul olundu. Həmin müşavirədə iştirak edən Xalq Cəbhəsi fəallarının və yerli təşkilat rəhbərlərinin demək tələbi ilə müəyyən razılıq imzalandı, təşkilat komitəsi yaradıldı və yanvar ayında da demək təşkilatı konfrans keçirildi. Yanvar ayında bu belə demək mümkünsə bu mübarizəyə yekun vuruldu. Orada Xalq Cəbhəsi idarə heyətinin əksəriyyətinin mövqeyi qalib gəldi. Onların əksəriyyəti idarə heyətinə seçildi. Xalq Cəbhəsinin sədri seçildi və sonrakı hadisələr də demək təşəkkür. Bundan sonra cərəyan elədi. Buyurun. Bəhəfə. Rəhmə, siz necə düşünürsünüz? Həmin hadisələri necə xatırlayırsınız və siz o zaman hansı vəzifədə idiniz? Yoxsa sıravi bir cəbhəçi hərəkətçi idiniz? Mən 88-ci ildə sıravi 89-cu il dekabr ayından sonra. 88-də mən hərəkatı sıravi bir vətəndaşım. Həm də üzr istəyirəm. Pənah bəy Qaynar Qazan verilişində müsahibəsində sizin haqqınızda bəzi ittihamlar da səsləndirib. Ona da cavab verə bilərsiniz. Mən ola bilsin bəzi. Yox, Pənah bəy çox mehribancası deyibdi ki, Rəhim bəy yaşlanıbdı, biraz xatirə zadı zəif. Adım götürəm o niyə demiş. Yox, amma biraz onda səhv eləyir. Şükür elhamdülillah. Məsəl üçün mən yaddaşım da yerindədir, hər şey də yerindədir, amma mən hərəkata lider olmaq iddiasında gəlməmişəm. Və bu gün də iddiasında deyiləm. Orada bizim hörmətli Pənah bəy dəfələrlə deyir ki, orada Etibar bəy idi, filan şey, mən heç kimin liderliyinə iddialı olmamışam, həsədlə də baxmamışam, çünki mən iddialı deyiləm. Sən və Etibar bəy dəstək edirdiniz, yoxsa? Yox, mən elə deyil. Bir balaca bunu, məsələn, orada da de, radikallar, nə bilim, demokratlar, bu iddianı, bu kim uydurubdu onu birinci ortaya qoysun, ikinci. Mən bir balaca geriyə qayıtmaq, dekabrda 27 iyun 89-cu ildə biz Pənah bəy də getmişdi, biz getmişdik Tiflisə. Orada Azərbaycanlılar Borsalıda çox vəziyyət ağırlaşmışdı. Orada da Qamsaxur deyildi, siz kimsiz gəlmişsiniz? Siz haranı təmsil edirsiniz? Ondan sonra gəldi 14-də də təhsil 14-də 16-sında üzr istəyirəm. Təhsil konfransı oldu. Orada da mən təsadüfən idarə heyətinin üzvü seçildim. Çünki bu möhtərəmlər 15 nəfər siyahı ilə komünistlər olduğu üçün, bəlkə yalan deyirəm, Pənah bəy düzəldərsiniz. Rəhim bəy, üzr istəyirəm, siz elə danışırsınız ki, bir qıraqdan, kənardan gəlmişsiniz sonra. Bunu hər dəfə də sahiblərinizə baxmışam mən. Siz Beycan müəllimin həyətində bu qurultayın keçirilməsi ilə bağlı, ümumiyyətlə, o dövrdə Xalq Cəbhəsinin təşəbbüs mərkəzinin üzvü olmasınız da. Bütün demək olar ki, tədbirlərdə iştirak eləmişsiniz. Mən sizin yadınıza salım. Bunu mən əvəzin bu ilin fevralında bir Əvəz Zeynalıya müsahibə vermişsiniz. Orada da belə görünür ki, Rəhim Qazıyev öz dediyi kimi burada təsadüfən gəlib, təsadüfən idarə heyəti seçilib. Və o konfransdan bir gün qabaq, yəni iyul ayının 15-də də növbəti orada toplantı olmuşdu. Biraz dar məhduddu idi. Yəni Zərdüş Əlizadəgilin qrupu belə demək mümkünsə iştirak eləmirdi. Siz orada məlumat vermişsiniz. Demişsiniz ki, demək, yəni mən bunu deyirəm, əgər siz demişsiniz ki, sabah Yusuf rəhmətli mərhum Yusuf Səmədoğlunun və Tofiq Qasımovun sədrliyi hazırlanır Zərdüş tərəfindən və s. və əlaxır və Əbülfəz bəyin seçilməsinin əleyhinə çıxmaq istəyirlər. Özünüz də konfransda Əbülfəz bəyin sədrliyin yeri gəlmişkən siz vermişsiniz.
protokolu getirmişəm, yəni istəsəniz. Acə biləmisən, yaxşıləmisən, o məhkum sənədləri üzə çıxar. Demək, yəni siz elə danışmayın da. Və yəni o hazırlıqlarda da, o siyahının, siz dediyiniz siyahı məsələsinin tərtibində də iştirak eləmişsiniz. Sizi də Nəzarət Təftiş Komissiyasının sədirliyinə yazılmışdı orada siyahda. Yəni bu, indi bu niyə biz doğru düzgün olmayan məlumatlar verək bu insanlara? Mən hələ ki, işte deməmişəm. Davam edin. Buyurun, buyurun. Siz icazə verirsinizsə, mən davam edəyərim, amma mən sizin sözünüzü kəsmədim, kəsə də bilərdim. Buyurun, Rəhim bəy, buyurun. Söhbət ondadır ki, mənim dediyimin mahiyyəti ondadır ki, mən lider olmaq eşqi ilə oraya gəlməmişdim. Oktyabr indiki Yasamal rayon təşkilatını mən yaratmışam. Düz deyir. Bütün tələbələrimin içində bütün işləri də görülməsi üçün gecə-gündüz işləmişik. Yəni fəhlə. Mən də indi lider olmaq istəsəydim, iki dənə də kasıb itin adını gümüş qoyan üçün bir dənə də partiya mən yaradım. Ona lider mən olardım. Etiraz elədiniz idarə heyətinin sədri olmağa, üzv olmağa. Yox, qulaq asın. Mən əvvəla idarə heyətinin üzvünüzə salınmamışdım. Bunu siz dediniz sənədinə. Gözəl. Yox, mən konfransda deyirəm. Yox, qulaq asın. Mən konfransda niyə etiraz eləməliydim ki? Qulaq asın. Siz 15 nəfər siyahını oxudunuz kommunistlər üçün. Siz oxumadınız, İsa Qəmbər oxudu. Deyirəm, siz yəni... Özü də siyahı oxumadı. Namizədi rəsullərin 15 nəfəri sadaladı. Mən siz deyəndə İsa Qəmbər, Arif Hacılı... Arif Hacılı oxudu. Siz yoxudan indi birləşmişsiniz. Mən onu nəzərdə tuturam. Oxudunuz və birdən də səsə qoydunuz. Düzdür mü? Bir dənə müzakirə olunmadan səsə qoydunuz. Orada Zərdüş Əlizadə qalxdı Əbülfəz bəyin sədirliyinə ehtiraz elədi. Gözəl, mən onda yerlərdən 196 nəfər konfransın səs vermə hüquqlu nümayəndəsi vardı. Oradan içərdən kimsə deyir, Rəhim Qazıyev də orada olsun. Necə xatırlamışsınız onu kim dedi? Vallahi. Mən sizin müsahibələrə baxıram, hətta günün, həftəsinin neçənci olmasını da deyirsiniz ki, məsələn o miting barədə ki, miting nəmin cümə günü idi, ya cümə axşamı günü idi. Amma sizi idarə heyətinə üzv təyin edən şəxsi xatırlamışsınız. Qulaq asın, gəlirəm, mən siz məni qoymuşsunuz danışmağa. Əgər siz mənim addım var ki, bu əvvəla etkiyə uyğundur. Rəhmə, biz həmən məsələ konkret keçək idarə heyətində, çünki vaxtımız azdır və növbəti suallarımız olacaq. Dedilər ki, bu 15 nəfərdir, sonradan qalxdı yerdən Neymət Pənahlı. Dedi ki, məni oradan silin, Rəhim Qazıyev sal. Elə oldu mu Pənah bəy? Xeyr. Rəhim Qazıyevin ümumiyyətlə idarə heyətində üzv olmasının məsələsinin təşəbbüskarı əslində Bezan müəllim. Yox, iyun ayında. İyun ayında. Dedi ki, mənim adımı çıxardın, Rəhim Qazıyev sal. Həmin dövrdə, onda dedilər ki, belə. Gəlin, sədrin səs vermə hüququ yoxdur. Bir nəfər də əlavə olunsun, 15 nəfər, deməli, mübahisəli məsələlərdə səs yarıya bölünməsin. Çünki Əbülfəz bəy səs vermə hüququna malik olmayan sədridir. Rəhim bəy, Pənah bəy də... Qutarıram, üzr istəyirəm. Və belə oldu, 196 nəfərdən 192 mənim lehimə, 4 nəfər də əleyhimə, səslə qabul. Belə oldu, mən idarə heyətini... Yekdilliklə olur. Heç keçsinlər özü səsləyir. 4 nəfər. Çünki siz orada... Mən... Pənah bəy, xarakterim elədir ki, tövbə yalanla işim yoxdur. Rəhmə, təşəkkür edirəm. Pənah bəy. Ola bilər unutmuşsunuz. Mən sizə göstərim. Pənah bəy, siz nəsə sənət təqdim? Təqdim yox, sadəcə bəzi rəqəmlər demək. Rəhim Qazıyev yazılıb yekdilliklə. Hə, mən orada məncə mübahisə yoxdur. Biz növbəti sual məndə vermək istəyirəm. Mən yeri gəlmişəm, bu iki imza ilə yazılıb. Çünki biri Zərdüşt bəyin o xaişi ilə bir onlardan Lətifə xanım vardı. Bir də Ruhəngiz xanım, elə bu sizin institutun əməkdaşı olmalı. Ki, sabahları hansısa bir saxtakarlıq və yaxud tərifdən söhbət getməz. Bu əsl deyil. Rəhim bəy, niyə görə mən bu məsələyə belə müdaxilə elədim və s. Mən bu, təkcə burada deyilənləri yox, mən qulaq astım bu. Əvəz bəylə sonuncu bu 2017-ci ilin fevralında verdiyiniz müsahibiyyədə istənilən məsələyə münasibət bildirmək lazım gələndə idarə heyətini bütövlükdə, xalq cəbhəsinin rəhbərliyini, bütövlükdə oradakı hadisələri tamamilə təhrif olunmuş, neqativ, əsas mahiyyətindən kənardakı təfərrüatlar kimi təqdim edilməsini eləyir. Mən ona görə bunları aydın gətirirəm ki. Məsələn, mən sizə deyim ki, istər bu idarə heyətində elə hər yerdə deyirsiniz, siyah ilə seçilib. Deməli, burada o idarə, o konferansı, bilirsiniz ki, Xalq Cəbhəsinin, Təşəbbüs Mərkəzinin, Koordinasiya Mərkəzi çox sürətlə
demək təşkil edib. Siz onun səbəbini də toxundunuz. Çünki əslində oktyabr ayında qurultay olmalı idi və qurultayda da yerli təşkilatlarda konfranslar keçirilməli idi və onlar nümayəndələr seçməli idi və onlar da gəlib burada o bizim hamımızın təsəvvür etdiyimiz formal bir qurultay, yəni formal o dedikdə proseduruna da əməl olunmaqla olmalı idi. Amma o Gürcüstanda belə bir qərar qəbul olundu və gəlindi və bu hadisə də baş verdi sürətlə, təxminən bir 10 günün içərisində. Təşkilat komitəsinin də konfransın sədri İsa Qəmbər idi və bir sıra məsələlərin təqdim olunması da İsa Qəmbərə həval olunmuşdu. Və mən Zərdüşt bəyində bəzi yazılarında baxıram ki, güya İsa Qəmbər yazıb oxuyub. Yəni bu məsələlər o cümlədən bu demək idarə heyətinin üzvləri, nəzarət təftiş demək üzvləri bir sədrlik məsələsi istisna olmaqla, çünki sədrlik məsələsi bir sədr seçilməli idi və o sədrin seçilməsi də yeri gəlmişkən əvvəlcədən demək heç bir burada bir qəbahət də yoxdur. Zərdüşt Şəhzadə Əlfəz bəyin sədrliyinə qarşı çıxış çıxmayıb. O Yusif Səmədoğlunun sədrliyini irəli sürüb, Əlfəz bəyin namizədliyindən daha üstün olması mövzusunda çıxış edib ki, ziyalı olmalıdır, rus dilini bilməlidir və s. Yəni bu protokolda öz əksini tapıb. Əlfəz bəy rus dilini bilmirdi ki? Belə səsləndirir. Əlfəz bəy məncə Yusif müəllimdən yaxşı bilirdi rus dilini. Demək, söhbət ondan gedir ki, bu məsələlərdə bu mahiyyət xarakteri məsələ deyil axı bunlar. Amma belə bir daim ki, sahilə kimlərsə seçilmişdir, bir Rəhəm Qaziyev orada güya xalqın tələbi ilə seçilmişdir. Mən indi kimlər təşəbbüskər olub və kimlərə sürüb onu da xatırladım. O siyahının hazırlanmasında və tutulmasında Rəhim Qaziyev bilavasitə iştirak edir. Nə? Bəli. Yox, siyahının yox. O iclasda, o toplantıda ki, bir gün qabaq. Bir gün qabaq. Allah xatirinə, gözümə şahid deyiləmə, Şəkidəki dəhnəlilər adamız nələ dururlar ki, dəhnə kəndində. Sən mən o siyahını... Konfranslar bir gün qabaq, Becan müəllimin həyətində olmuşsunuz. Amma siyahının təşkil olunmasına siyahı yox, siyahı nə konfransın təşkil olunması. Yox, siyahı deməyir. Namizədlərin deyək də. Namizədlər olsun. Siz özünüz bilirdiniz əvvəldən ki, siz nəzarət təftişə irəli sürüləsiniz. Vallahi yox. Necə yəni siz özünüz əvəzə verdiniz? Müsahibədə demisiniz onu. Yox, dedilər ki, sən ora nəzarət təftişi seçilsin. Mənim etirazım yoxdur. Yəni qulaq as. Amma siz deyirsiniz ki, demokratik təşkilat yaranır. Bəli. Siyahı niyə oxu? Siz yenə deyirsiniz, yəni kiminsə durub, İsa Qəmbərin ya Pənah Hüseynin durub idarə heyətinə. Orada mən nə Pənah Hüseynin, nə İsa Qəmbərin əleyhinə ki, ora düşsün-düşməsin söhbəti getmir. Söhbət gedir ki, kommunist, totalitar rejimə qarşı nifrət eləyən, onu devirməyə çalışan, demokratik prinsipləri üçün sənin də istədiyin adamlar gəlib oturub da orada. Yəni təşkilatın ilk özəyindən 196 nəfər. Səhv eləmirəm ki, 196 nəfər idi. Saat mən deyirəm. Baxarsın inşallah. Eynəmi niyə yerdə təhliflər eşidilmədi? Mən onu deyirəm. Və gecəni də təhliflə həmin idarə heyətinə salan. Doğrudur, 196-dır. Deməli hələ hafizəm yerindədir. Amma odur ki, mən seçilmişəm demokratik yolla. Siz kommunist. Təşəkkür edirəm. Rəhim bəy, Rəhim bəy, üzr istəyirəm. Orada demək Əlfəz bəy də vəsiyyəsə qoyulmuşdu. Bu hərəkatı, o təşkilatı yaradan, təsis eləyən, onun təbliğatını aparan insanlar vardı. Məsələn, elə Elçi bəy, o dövrdə Əlfəz Əliyev idi, İsa Qəmbər, Zərdüşt Şəhzadə, Tofiq Qasımov, Hikmət Hacızadə, Sabit Bagirov, Leylə Yunus, Arzu Abdullayev. Deməli, bu idarə heyəti ki, bu və digərləri. Deməli ki, özümü Avstriyaya istəyirsiniz, aid eləməyim. Bunu bu insanlar, bunun proqramını hazırlayan, bəyannaməsini hazırlayan, dayaq dəstələrində olan yerlərdə iştirak edən, xaricdə, misal üçün mən o konfransdan yeri gəlmişdən Gürcüstanda bizim səfərimiz nəyə əlaqədə olmuş? Gürcüstan Xalq Cəbhəsi Natadiya dövrdə onun üzvləri mən Baltika 3-cü assambleyasında 3-cü assambleyasında iştirak eləmişdim. Orada onların nümayəndələri mənə telegram vurmuşlar ki, burada gərginlik yaranıb gəlin. Sonra biz getdik gördük ki, əslində ora yerin yiyəsi demək Qamsaqlı deyə. Oradakı Gürcüstan Xalq Cəbhəsi elə bir, yəni elə bir əhəmiyyətli təşkilat deyil. Sözümün canı nədir? Yəni bu konfranslar keçilmişdi, beynəlxalq müsahibələr verilmişdi. Xalqın içərisində hər halda bu işə cəlb olunmuş kütlənin içərisində tanınmış adamlar idi. İndi siz bax indi mən də yaşlanmışam, 60 yaşım var. Sizin də 70 yaşı artıq səhv eləmirəmsə olub. Allah bir 70 də versin. Demək, deməli bu insanların, yəni bu təşkilatı yaradan, bunun ideyasını ortalığa qoyan, təbliğ edən
çalışan insanların hamısı qeyri-demokratik seçilir. Bir incə dediniz. Dediniz bir məndən başqa qalanlara demokratik seçilir. Gəlirsiniz üzərinizə. Bu gün istər Amerika Birləşmiş Ştatlarında Demokrat Partiyasının, Respublikaçılar Partiyasının, Türkiyədə istəyir hakim partiyanın, istər bu sol demokrat partilərinin yalan ki qurultaylarını izləyirsiniz. Orada da iri həmin o dediyiniz namizədlər toplu halında da verilir. Hətta 200 nəfər birdən verilir. 100 nəfər verilir. Üzr istəyirəm, bunlar təşkilatı prosesin, təşkilatlanmanın çox normal müddalarından biridir. Çox üzr istəyirəm, özünüzə bunu mən heç istəmirəm bu günlər şeyli. O demagogiyadır ki, güya bu adamların hamısı antidemokratik seçilibmiş. Bir Rəhim Qaziyev özünüz dediyinizə görə təkrar edirəm, demokratik seçilibmiş. O da Becan müəllimin təşəbbüsünü Natiq Ələsgərov orada səsləndirdiyinə görə güya. Amma İsa Qəmbər deyək ki, orada özünün adından, öz adından onları təqdim edib. Əvvəlcədən təbii ki, bu müzakirə olunub ki, bəs bunları təqdim eləyəyin. Bu antidemokratikdir. Yəni kölgə salmaq idarəyətin üzərinə, o rəhbərliyin üzərinə, sizin bütün son dövrdəki, son 25 ildə Ümumiyyətlə Xalq Cəbhəsi dövründəki bütün fəaliyyətiniz, mən demirəm, iqtidara qarşı da danışırsınız kəskin şəkildə, bütün dövrlərə danışmısınız, vəzifə olan şəxslərə qarşı da danışmısınız. Müəyyən hadisələrdə mən ədalətli adamam. Yəni ürəklə iştirak edəmsiz cəsarətlə doğru düzgün addım olub olmayıb bu başqa məsələdir. Amma eyni zamanda bunlardan da daha artıq bir dərəcədə bütün fikriniz demək o olub ki, mən qulaq astım orada məhdər qaldım. Əbülfəz Elçi mənim deyir, getdi otağına, orada Heydər Əliyevin şəkli vardı. Güya, mən o sonra gələcəkdən tanıdım. 20 yıllara həsr olunmuş mövzudur. Güya Rəhim Qaziyev onu deməsəydi, demək o veriliş nə bilim filan olardı. Yəni bu nədir? Bu nə xasiyyətdir? Bu nə məqsəddir? Bu nə nifrətdir? Bu nə belə hiccədir ki, sizin ancaq işiniz, mən bəzi o sənədləri də gətirmişəm, sizin bir iki yazınız da çıxıb, o 21 iyun azadlıq təhsilində dərc olunub Xalq Cəbhəsi haqqında bir bəyanatınız Nemət Pənahlı ilə çağırış eləmişsiniz ki, Xalq Cəbhəsi artıq qutarıb milli cəbhəyə yaranmalıdır. Ondan sonra bu deputat 92-ci ildə vermişsiniz, başdan ayağa təhrif, başdan ayağa nifrət, hər şeyi qaralamaq, hər şeyi demək kənara qoymaq. Bunun səbəbi nədir? Qarşı tərəf, buyurun. Üç konkret sual verir. Siz başlamışsınız ki, mən idarəetini demək seçilmişdim, qalan hamısı. Biz yaratmışdıq həmin təşkilatı. Biz onun liderləri. Biz tanıdıq. O başqa, buyurun, ona gələr. Hə, buyurun. Özdə biraz əsəbi ilə danışma, mən sənin uşağın deyiləm. Yavaş-yavaş danışma. Rəmbəsi, buna cavab verir mən. Həmən hələ o sualı. Çox təəssüf eləyirəm ki, bəli, bugün respublikada iyrənc, eybəcər bir atmosferin yarandığı vaxtda biz belə, yəni tarixi müvazi bunu oturub diləyə bilərdik. Amma mən məcburam. Siz məni görən günlə, bugünkü günə kimi ünvanıma böhtan yazdırmışsınız. Bir sürü bolar. Bir danışın görün. 90-cı ildə Fransada geyib ermənilərlə görüşüb, nəsə var, onunla danışın. Ondan sonra 89... Ayıb ne belə şey? Ayıb, niyə ayıb olsun ki? Düzü deyəndə ayıb olur. Mən misal üçün, dövlət katibi olanda, siz də müdafiə naziri olanda, həmin ermənilərlə çox oturtdurmuşsunuz. Nə qədər, harada? Yox, tamamilə təbii olaraq. Harada, yox, harada, harada. Tamamilə təbii olaraq. Mən ermənilərlə ancaq sənlə oturtdurmuşam. 93-cü il. Ermənilərlə, erməni dövlət rəhbərindən müdafiə nazirinin oturub durmasında ya dövlət rəhbərinin nə qəbahət var? İndi də Xalq Cəbhəsinin, icazə verin, Xalq Cəbhəsinin, mən Fransada yeri gəlmiş şey olmamışam, birdən tərif olunmuş şey yaranlar ki, mənə aiddir. Qulaq az, mən erməni rəhbərliyəm, yəni müdafiə nazirinə bir dəfə 20 sentyabr 92-ci ildə, sonra atəşkəs məsələn, bir də 93-cü ildə sizin təhlifinizlə Moskva gedib gələndən sonra... Yox, nə olar ki, yaxı? Oturub durmaq, mən hər adamla oturub durmaq, mən deyəcək, amma sadə siz mənim ünvanıma böhtan yağdırmaqda... Nə yağdırdım, Rəmi bəy? Nə dedim? 90-cı il. Yəni, təzəcə mən həbsdən çıxıb gəlmişəm. Soveskidə, hamamın yanındakı... Oturmuşlar hamısı. Niyə məktəbi demirsiniz, hamamı deyirsiniz? Orada böyük nəyi məktəb var bu yöndə? Hər axtda. Yox, sizin münasibətinizi göstərir o. Yox, hamam deyirsiniz. Hamam pisdir ki. Onun yanındakı məktəbdir, qarşı tərəfində hamam. İndi sən məktəbi görmüşsən, mən də hamamı görmüşsən. Yox, sizin münasibətinizi göstərir. Çox təşəkkür edirəm, sən maşallah. Çox gözəl dedin. Üzr istəyirəm, məktəbin böyründə. Hamam da səhiyyənin sağlamlığının rəhnidir. O da çox cərəhlidir. Biraz da düşünsən, hamam bizdən ötəri çox cərəhlidir. Ondan sonra gəldim, içəri girdim, Əbülfəz bəy oturmuşdu və idarə heyəti. Vurğun Əyyub dedi ki, Rəhim Qazi 89-cu ilin axırında 14-15 çaxlı plimiyotu
İlham Həsənə, Həsənova 25 min rubla satıb. Sizin canınız, mən onu xatırlamıram. Qulaq asın. Mən deyim da, ay Pənah, sən mənə danışmağınca, sən nəyisə ehtiraf eləmək istəmirsən, sən xüsusiyyətindir. Onu xatırlamıram deyəcək, 100%. Amma nöqtədən benzinə üçün özünə lazım olan şeyləri nə xəttə xəttə deyil, qulaq asın. Həmin fikri dəqiqləşdirin, konkretləşdirin, çünki mən burada bir neçə mövzu ilə bağlı sualımız var. Siz ümumiyyətlə 90-cı ilin yanvar ayının 8-də mən sizi görməmişəm, deyirlər Rəhim Qaziyev gəldi, getdi. Gəlib bəyanat vermişsiniz ki, mən bu komandanın yeni seçilən idarə heyətində, hələ onda yanvarda olmamış, işləmirəm, idarə heyətində də yoxam, çıxıb getmişsiniz. Ondan sonra nə qədər ki mən xatırlayıram, siz Xalq Cəbhəsinin 20 yanvara həsr olunmuş qapalı məclislərindəki müzakirələrdən başqa, idarə heyətinin heç bir iclasına qatılmamış, həqiqətən. Mən bunu etiraf edirəm. İndi sən mənə danışmaq vəzəsən ya yox, mən danışan kimi ki, sizin məqsədli mənə qarşı olan böhtan kampaniyalar faktları deyirəm. Bu ərəfədə kinolarda olduğu kimi, İlham Həsənov, Kəlbəcərli, qapı açıldı, girdi içəri. Allaha and olsun. İlham sağdır, Almaniyadadır. Dedim, ay İlham, yaxşı gəlmişsən. Mən o sənə verdiyim premiyonu 14-15-i sənə neçəyə satmışam, dedi, bəy, ayıq da olur, sən pul verməmişsən. Onu Şəmsəddin Ümidov. 65-0 daxili qoşunların üstündə, nədir, BTR-in üstündən açdırıb 5000 rubla gətirmişdi. Bəyə də mən onu demişdim ki, 5000 rubul vermişəm. Bu ikinci, həmin dəqiqədə İsa Qəmbər qalxdı, dedi ki... Bu idarə etmə icazı idi? Yox, elə təsəvvür, mən girdim içəri. 90-cı ilin axırıdır. Dedi ki, sən dinə görə sənə baş Nazirlər Sovetindən bir dənə UAZ 469 maşın verilmişdi. Bəli. Çünki mən idarə heyət tərəfindən göndərilmişdim Qarabağı xüsusi idarə eləmə komitəsi yaranmışdı Volskidən sonra ora. Bəli. Sən onu göndərmişsən Şəkiyə, Əminoğlu satıb. Əbülfəzl bəy götürdü, dedim zəng eləyin Naxçıvan cəbhəsinə. Bu yaxınlarda rəhmətə gedib, Allah ruhunu şad eləsin. Sahib Seyno. Ay bəy, bu maşın dedi Allah ömrü uzun eləsin. Hər yerə onunla gedirik. Mən onda İsa Qəmbərə sual verdim ki, mən rəhmətli Arif Mənsurov sənə 56-54 min pul veribdi. O haradadır? Qulaq as. Qulaq as. Mən danışdım. Sən hər şeyi birinci dəfə eşidirsən. Dedi, Allah buna verilməyib. Dedim, düz deyirsən, 76 min idi. Mən biraz səhvlədim. Bunların hamısını siz demişsiniz. Mən eləməmişim. Mən sizin nə demişəm, üzvünüzə demişəm. Bu televiziyadan da yəqin qulaq asacaqlar. Həmin dövrdə, bax. Siz artıq, bizə yaraşan o səviyyə dövrdə. Tanabəy, konkret sualları var. Siz 90-cı ilin axırında artıq Milli Məclisdə deputat seçilmişdiniz. Artıq. Və demək, bu Xalq Cəbhəsinin də qapalı iclaslarında sizə qarşı və digər qrupa qarşı həqiqətən o dövrdə rəhmətli vəkil Səməd Pənahovun demək komissiyasının xüsusi komissiya yaradılmışdı. 20 yanvar hadisələri ilə bağlı çox ciddi ittihamlar irəli sürülmüşdü. Hələ də onlar açıqlanmışdı. Yaxşı yadmasın. Yox, bir dəqiqə, bir dəqiqə. Yox, açıqlanmışdı. Həmin Milli Müdafiə Şurasının sədri Ayaz Mütəllibov olub. Ayıb da heç. Ona qaydaraq. Ona çox yaramaz bir şeydir, Pənah bəy. Mən Neymət Pənahlı ilə Əbülfəz bəyin münasibəti sorulanır. Mən də gecə gündüz çalışıram ki, parçalanmasın. Valla bilmirəm, mən o mahiyyətini bilmirəm. Getdi Əbülfəz bəyin Şərif Sağda küçəsində, 8-ci mərtəbədə qardaşın evi deyirdilər. Orası çıxdıq 8-ci, zorla aparmış, Allah xatirinə. Mən nə qədər bunları birləşdirmək istədim, axırda bunlar mənə qarşı birləşdilər. Yəni, mən siz orada gördünüz ki... Ulaq as, yox, girdim. Bax, girdim qapıdan sonra, bəy də çox kasıb, yoxsul həyat yaşayırdı. Almurad bəyin mənzili. Almurad bəyin mənzili idi. Yerdən də belə hündür taxt düzəltmişdi, orada yatırdı. Əsas məsələlər girəndə otağa gördüm. Biri, Kemal Atatürk'ün taxtada işlənmiş şəkli, o yandıra-yandıra işləri. Bir də Heydər Əliyevin, nə deyək, siyasi büro üçün çəkilmiş portreti, oradan çaşdım. Bu tarixi şeydir. Niyə deyirsən ki, bu cılız niyə?
Çünki sizin hamınızın zamanında Heydər Əliyevlə əlaqəsi olub, hamısını gizlətmirsiniz. Bilirsən mən nə deyirəm? Mən amma. Bilirsən, niyə görə deyirəm onu sizə? Rəhmətli Əlçibə Heydər Əliyevin Şəkirin başında gəzdirirmi? Fəna bəs. Yox, gəlin eləncə Əlfəz bəy haqqında, Əlçibə haqqında. Mən onun haqqında. Gəlin hörmətlə danışın. Yox, əlbəttə biz hörmətlə yanaşırıq. Mən onu niyə görə misal dedim? Ki, əvvəl Zeynalı sizi dəvət eləyib 20 yanvar hadisələri mövzusunda o danışmada. O da 20 yanvara gedən yoldur da. Siz isə orada Əbülfəz bəyin demək kitabxanasında ya otağında Heydər Əliyevin şəklini görmədiniz və bunu nə məqsədlə deyirsiniz? Niyə, nə məqsədlə deyirəm? Deyirəm ki, onda siz Heydər Əliyevi bu qədər dahi müdrik görürdünüzsə, elə onda onu qoyuydunuz ortaya. Hamımız onun ətrafında bir rəşiydik. Məqsədim odur, siz birinci günə kimi onunla olan əlaqələriniz, axırda da dediniz ki, sən təhlil biləmirsən ki, Heydər Əliyev gəlsin. Ayaz Mütəllibov yox, bunu siz özünüz demişsiniz Ərəfədə, elə mi? Bu özdə mənim yazılarım var, hər şey demişsiniz. Yazıları qoyaq qırağa, sən, mən. Burada şahid olsun, Heydər Əliyevi şəkilini başın üstündə saxlayan Əbülfəz bəy, niyə həmin dövrdə demədi ki, ay cəmahat, bu işin öhdəsindən gələ biləcək yeganə adam Heydər Əliyevdir. Onda qəbul eləyən də eləyərdi, eləməyən, mən söhbət bundan gedir. Mən sizdən heç nə gizlətməmişəm, nə heç də riyaşarlıq eləməmişəm. Sizin amma bütün məqsədiniz aranı qatışdırıb özünüzü ideoloq. Gözlə bu da ideoloji cəhətdən gördüyünüz işin nəticəsi budur. Demək, özür istəyirəm, nəyə mən demək istəyirəm? Yəni, demək, o məsələlərə sizə qarşı olan ittiham, o plan yox, nə bilim, o vaz dediniz. İnanırsınlar, inanmırsınlar, mən həqiqətən o söhbəti xatırlamıram. Çünki ola bilər, hətta olsa belə o qədər əhəmiyyətsiz bir məsələdir ki, bu mənim kimi, mən yadırsınlar, icazə ver. Amma sizə qarşı, həmin rəhmətli Səməd Pənahov da məruzə eləyib. İki dəfə keçirilib qapalı iclas. O məruzə komissiyanın nəticəsi kimi yeri gəlmişkən, mən sizə deyəm, bilsinlər onu. O dövrdə, həm o dövrdə artıq mərkəzi komitədən çıxarılmış, amma 20 yanvar hadisələri vaxtı orada işləmiş şəxslərdən də izahatlar alınmışdı. Bir sıra ziyalılardan alınmışdı, rəhmətlik Aydın müəllimdən, Aydın Məmmədovdan. Çünki sizlə Aydın Məmmədov bir yerdə mərkəzi komitədə o Milli Müdafiə Şurasının müzakirə olunması özünüz demişdiniz həm də. İştirak eləmişdiniz. Və yəni mən nə deyirəm ki? Bəli. Və bir sıra başqa sənədlər, Əbülfəz Elçibəyin izahatı vardı, bütün idarə heyəti üzvlərinin izahatı vardı. Başqa sənədlər də toplanmışdı və həmin məsələdə də sizə qarşı həqiqətən və digər Etibar bəyə və demək Nemət Pənahlıya qarşı ciddi siyasi ittihamlar vardı. Daha bu vaz verib pul alıb və s. yox. O siyasi ittihamlar nədən ibarət idi? Orada səslənib də məlum olan da var, olmayan da var və yeri gəlmişən, siz yadınızda da o vaxtda hətta məclisdə çox belə qəzəbləndiniz. Səməd Pənahova qarşı çox böyük bir hadisə də oldu. Oldu da, yəni bunlar hamısı xatırlayırsınız. Bir də haşiyə çıxalım. Siz o tədqiqat aparanda təqsirləndirən şəxs mənəm də? Mənə çağırıb oturub, məndən sual cavab verirsiniz? Ona görə də, yox, siz gələnə qədər ona görə, siz həbsdən çıxana qədər, siz həbsdən çıxana qədər xalq cəbhəsinin xüsusi qərarı oldu, məclisinin mətbuatda dərc olunub, o qərar ki, həbs olunmuş şəxslər həbsdən azadlığa çıxana qədər komissiyanın materialları müzakirə edilməsin, qapalı saxlansın və onlar çıxıb, onları dinlədikdən sonra, demək, qərar verilsin. Və mən niyə dinləmədiniz? Necə dinləmədiniz? İki məclisin seçim. Sənədlər hazır, olmuşuz, kəsimizin müzakirəyə. Mən nəyə demək istəyirəm? Yəni, bu məsələlər qalıb qıraqda, siz çox təsvir edirəm, çox təsvir edirəm, məhduddur vaxt və sizin də yazıldığınız məqsədli böhtanların bircə şeyi vardır. Siz deyirsiniz, müxalifət, iqtidar, siz bayrama, nə mitingə çıxmaq tərəfdarı döydünüz, 27-sində biz... Milli Müdafiə Şurasından danışaq, sonuncu vaxtını çoxdur. Özür istəyirəm, miting elə çox maraqlı bir mövzulardan biridir. Çünki Rəhim bəy deyir ki, güya biz idarə heyətinin üzvlərinin əksəriyyəti qorxularından güya komitədən sağ demiş, onları döyə bilərlərmiş, tuta bilərlərmiş. Həmin gün bəyanət verdiniz azadlığa kişi. İcazə verdi. Allah icazə verdi. Sağ olasın, nə deyik? Mirzə Xəzəri, Şadəbəyini də ondan sorusun. Şadəbəyə, mən özüm eşitmişəm, o bəyanəti Şadəbəy. İcazə verdi. Siz, olacaq, niyə olmuşsun? Ərək, şimdi sən danış, bir bazıdan mən deyim. Şadəbəy, Şimali Azərbaycan demək. Bəli. O elan olunmuşdur ki. Mirzə Xəzəri zəncirliyin örgəni. Pənah bəy deyilir ki, elan olunmamışdır. Ay ki, onlar dediyinə əməllərin 180 dərəcə fərqi var. Başa düşürsən mi? Mən yandıran odur ki, onlar niyə düzü danışmırlar? Söhbət ondan gedir, ayrı işlədən duyur. Demək, söhbət nədən gedir? Belə bir eləcək ki, hamı qorxurmuş, sən demə bu insanlar.
Bir digərləri güya qorxmurmuş və ona görə də mitinqə demək səs deyiblər. Tamamilə yanlış bir məlumatdır o. Çünki idarə heyəti yaranından sonra demək iş bölgüsü oldu, müəyyən təşkilat məsələləri üzrə, nəzəriyyə məsələləri üzrə və s. iş bölgüləri oldu. Yəni xalq cəbhəsi biz Azərbaycan xalqına və Azərbaycan cəmiyyətinə bir təşkilat vermək istəyirdik. İstənilən təşkilat nizamnamə prinsipləri və ideoloji məramnamə prinsipləri əsasında mövcud ola bilər. Yoxsa bu onlar belə bir başpozuq bir dəstə və o cümlədən idarə heyəti yarandıqdan sonra o da xalq cəbhəsinin qəbul olunmuş nizamnaməsinə görə icra edici orqan idi və bütün qərar verici orqan idi həm də o dövrdə, sonra da məclisə verildi bu 91-ci ildən sonra və ona görə də xalq cəbhəsinin qərarlarını təbii ki, idarə heyətinin adına verilməlidir. Miting barədə birdən-birə idarə heyətində məlum olur ki, bu barədə yenə dediyiniz kimi biz də Xəzərə müraciət edib öyrənə bilərsiniz. Çünki o dövrdə yeganə elə informasiya vasitəsi bu azadlıq radiosu idi. Birdən-birə məlum olur ki, Nemət Pənahlı artıq idarə heyətində müzakirə olunmadan və idarə heyətində qərar olmadan miting elan edib. Və bunu da gizlətmirdi Nemət ki, ümumiyyətlə o da elə həmin idarə heyətindən hansı bir əməkdaşı deməkdən imtina eləyirdi. İdarə heyəti qərar verib ki, əgər xalq cəbhəsi adından miting olacaqsa, bu, idarə heyətinin qərarı ilə olmalıdır. Ona görə də həmin elan olunan miting xalq cəbhəsinin mitingi deyil və ondan bir neçə gün sonraya belə demək müzakirə olunur ki, ondan birisi xalq cəbhəsinin idarə heyətinin adından elan edilir. Yeri gəlmişkən 1 avqust ayının 4-ü mitingindən başqa bütün digər 5 olsun. Bütün digər mitinglər hamısı xalq cəbhəsinin adından elan olunub. Çünki mən sizin yadınıza da salım. Bu sizdən başqa orada təxminən bir 10 minlərlə adam olub. Orada hətta onun şəkilləri də qalıb. Orada xalq cəbhəsi qeyd alınsın, xalq cəbhəsi çuvarlar o rəhmətli Sürüs Təbrizlinin apardığı mitinginizdə oturam. O tribunada Sürüs Təbrizlinin çıxışları ki, Ədalət Tahirzadə oradan bəzi qeydləri yazıb kitablarında, digərlərdə iştirak ediblər. Əsas tərəflər olub ki, xalq cəbhəsi qeyd alınsın, xalq cəbhəsi hərəkata rəhbərlik eləsin və xalq cəbhəsinin idarə heyətinə çağırışlar olunub ki, bu miting hərəkatının, kütləvi hərəkatının başında dursun. Və ondan sonra, həmin mitingdən sonra bütün miting qərarları, mitinglər ümumiyyətlə xalq cəbhəsinin idarə heyətindən adından demək təyin olunur və təsadüfi deyil ki, əgər orada təxminən 30 min adam iştirak edirsə, 25 min adam iştirak edirsə, artıq ikinci mitingdə xalq cəbhəsinin idarə heyətinin rəsmi qərar ilə olunmuş mitingdə 100 mindən, 150 mindən yuxarı adam iştirak edir və s. Ona görə də Rəhim bəy, söhbət bundan gedir. Siz hələ də qatışıq salın. Nəyə qatışıq salın? Nəyə? Sən deyirsən ki, Nəymət yəqin sözü cavab verə biləcək, amma bir şey, özü burada yoxdur, Allahı buradadır. Mitingi kim elan eləmişsin? Valla sülmətdir. Deyim daha, qoyursan axı. Deyim. 27-sində həmin Becan Fərzəliyevçinin yasamalda olan həyət evində biz idarə heyəti yığıldı. Və orada Nemət durdu təhlib elədi ki, şəhər meydanlara çıxmaq lazımdır. Çünki xalq əzirlər, komendant sağdırdı, indi özü burada yoxdur, özü cavab verəcək. Həmin bunlar tamamilə ki, bizi tutarlar, bizi həbsiləyənlər. Xatırlasın idarə heyəti. Bəli, bəli, həmin dövrdə. Bizi kim tutardı? Niyə tutmadılar? Zərdüş Əlizadənin əsə-əsə dediyi bir şeydir. Biz zindanlardan, qazamatlardan qutarmalıyıq. Bunun dediyi həmin gün, 27-sindən qabaq, xaişdir. Zərdüşdə mənim münasibətimi bilirsiniz. Zərdüş qorxaq adam deyil. Amma söhbət ondan qorxaq adam deyil. Qulaq asır, ay Pənah bəy. Qulaq asır, Allah xatirinə, 27-sindən qabaq. Nemət Pənahlının miting yoldaşlarının, həmkarlarının içində deyib sözüm yox, amma elan eləyibdi. Absurddur. Düzdür. 27 həmin dövrdən də radikallar, demokratlar ideyası ortaya atıldı. Kimlər atıldı? Çünki ideoloq bunlardır. Bunlar o dövrdən Milli Müdafiə Şurasına kim rəhbərlik edirdi? Milli Müdafiə Şurası Pənah bəy dedi, mən qurdum. Ki onu siz bilmirsiniz, mən deyim ki, Ayaz Mütəllibin Allah canını sağ eləsin, sağdır, sağdır. Biz onda Milli Müdafiə Şurası bizə onlar dəstək verməliydi. Məqsədimiz Dağlıq Qarabağda və Sərhəd rayonlarında təzyiq altında olan əhaliyə kömək həm ərzaq, həm ki, Milli Müdafiə Şurasının sədri olub Əbül Fəz bəy. Bizim tərəfdə. Orada iki dənə Milli Müdafiə Şurası olub. Yox, yox, mən aydınlıq gətirirəm. Pənah bəy, bir şeyi... Aydınlıq gətirirəm. Yox, mən gətirirəm. Nə qədər istəyirsən, sənin də yaddaşın möhkəmdə, amma əl verməyən yerdə yaddaşın zayləyir. 30 sentyabr, 29 olan, 91-ci ildə Respublika Müdafiə Şurası yarandı. O başqa bir şey. Amma Ayaz Mütəllibov, onda bir figur deyildi ki, onu... Yəni siz deyirsiniz, Ayaz Mütəllibovun Milli Müdafiə Şurasında heç bir aidiyyəti olmuyor.
Olub. Nə olub? Nə olub? Olub. Nə olmalıydı? Təhciz eləmək ərzaqına. Kim eləməliydi? İlk dəfə. Ayad Mütəllibov baş nazir kimi. İlk dəfə nə vaxt edir yaradılan? Siz elə bilədiniz ki, bir dəqiqə Yavid bəy, bu deyir ki, sədri olub. Mən sizə deymiş, Allah and olsun, heç o söhbət olmayıb. Allah var göydə ki, o dünyaya gecəyəcək. Mən sədrini gətirinmi? Ümumiyyətlə, Xalq Milli Müdafiə Şurasının sədri məsələsi sonradan meydana çıxıb. Yəni, bu məsələ. Hətta mən sizin yazıca sala bilərəm ki, düzdür, siz də deyirsiniz, o mitingi siz aparmışsınız. Həqiqətən Xalik Bahadır aparıb, o əvvəl Zeynalı düz deyir. Və hətta orada Əbülfəz Elçi bəyin Milli Müdafiə Şurasının sədri elan olunanda orada Nemət Pənahlı ilə Xalik Bahadır etiraz edibdi. Ki biz Milli Müdafiə Şurasının bizük, yəni əsas yaradıcıları və s. etiraz ediblər. O Əbülfəz Elçi bəyin Milli Müdafiə Şurasının sədriliyi məsələsi yalnız ondan ibarət olub ki, bizə verilən məlumat. Parçalanma güc alınmasın. Bizə verilən məlumat belə olub ki, Milli Müdafiə Şurasının yaradılması haqqında ayın 9-unda Etibar bəylə Əbülfəz bəy gəlib, Etibar bəy gəlibsə də demək idarə heyətinə sizi görüb, siz olmamısınız. Mən olmamışam. Gəlib və məlumat verib ki, bu hakimiyyətlə artıq müəyyən danışıqlar aparılıb mərkəzi komite ilə və razılıq verilib ki, belə bir demək qurum yaradılsın, amma hakimiyyət tərəfinin ciddi şərti ondan ibarətdir ki, Xalq Cəbhəsi burada iştirak eləsin həm də. Yəni sadəcə bir neçə adam yox, deyək ki, Nemət Pənahlı, Xalik Bahadır ya Rəhim Qaziyev, Etibar Məmmədov yox, burada Xalq Cəbhəsi bir qurum hamısı iştirak eləsin. İdarə heyətinin üzvü idi Xalq Cəbhəsində. Bu dediyiniz adamların hamısı idarə heyətinin üzvü idi onda. O dövrdə idarə heyətinə Etibar Məmmədov seçilmişdi, bir də demək Rəhim Qaziyev idarə heyətinin üzvləri idi. Və orada deyilib ki, bizim tərəfdən, yəni bu iki tərəfli yaradılan qurumdur, bu bir tərəfli yaradılan qurum deyil. Bu mərkəzi komitədən və hökumətdən bu işi əsas koordinasiya eləyəcək şəxs. Nazirlər, oh, biz Ayaz Mütəllibi bu qədər yaxşı da tanımırdıq. Yəni, bu hadisələrdə bu qədər fəal deyildi. Hakimiyyət tərəfdən, yəni rəsmən, baş Nazirlər Kabinətinin demək, sədri kimi bu məsələdən koordinasiya eləyəcək. Demək, Ayaz Mütəllibov dediyiz üçün mən onları təsdiq edirəm. Amma yoxsa deyirsiniz, sədir olur. Yəni də, bu, bəli, Etibar Məmmədov, yox, indi burada sədir, Etibar Məmmədov. Niyə sən cəmiyyətə mesaj verirsən ki, mən sizə deyim, deyək ki, heç bilinməyibdi. Ayaz Mütəllibov Milli Müdafiə Şurası sədir olur. Absurddur, yalandır. İcaz olar mı? Bu kitabda Etibar bəyin demək, sizin məhkəmədəki çıxışınız stenoqrammasıdır. Gözlər, olsun. O stenoqrammada... Rəhim Qaziyev, Rəhim Qaziyev. Siz də orada, həmin məhkəmədə olmuşsun. Kimsə danışanda... Yəni, bu məsələdə demək istəyirəm ki, Xalq Cəbhəsindən tərəfdən, demək, bunu koordinasiya eləməli idi. Xalq Cəbhəsindən təbii ki, sədri, yeri gəlmişdən təşəkkür eləm, heç də bu işin təşəbbüskarı deyildi Xalq Cəbhəsinin idarə heyəti və və təkid olub ki, yəni bu işdə Xalq Cəbhəsi olduq, o biri tərəfini dedilər, koordinasiya edəcək, Ayaz Mütəllibov. Mən o mənada demişəm ki... Bilirsən, mən Azərbaycan dilim babat bilirəm, sən qədər bilməsəm, amma bilirəm. Sən orada bir qiymətli deyirsən, mən sizə deyim, indi işin bu açılmayıbdır. Milli Müdafiə Şurasının sədri Ayaz Mütəllibov olub. Sədri yox, sədirlərindən biri o biri tərəfdə. Harada olubdu? Bu məsələ aydınlıq. Bu məsələ aydınlıq gətirək, bunu yeşinləsən, Qaziyam. Ayaz Mütəllibov hakimiyyət tərəfdən sizin apardığınız danışıqlara görə bu Milli Müdafiə Şurasının koordinatoru olmalıydı, olmalı deyil. Xeyr, biz ona cəhədə... Siz kimlə əlaqə saxlamalıydınız? Biz? Palyanişkinləndə saxlamışıq. Yox, yox, konkret Milli Müdafiə Şurası Ayaz Mütəllibovunu saxlamışıq, gəlirdi bizə, həmin indi Heydər Əliyevin mərkəzinin yerindəki Şimit zavodu vardı, onun mədəniyyət evinin sırayının zalına, ağzına kimi un, yağ, düyü, bunlar hamısı yığılırdı maşınlara, Allah var. Sizin o Milli Müdafiə Şurası ona un yığmağa görə yaradılmışdı. Həcəm bəy, gəlin sən bu olan üstündən 25 il keçib, Milli Müdafiə Şurası un yığmağa şey eləmişdi, yaradılmışdı ki, Bakıda... Konkret danışaqda, bəli, Bakıda vəziyyətin gərginliyini aşağı salıb, sərhət rayonlarının müdafiəsini təşkil eləmək. Mən təəccüb eləm, üzr istəyirəm. O, Qarabağ probleminin həllinin xalq variantı adlı bir sənət vardı. Mərkəzi komitədə hazırlanmış, sizlər də o görmüşdünüz. Tanış eləmişdir. Görmüşüm, yadımda deyil, ola bilər. Orada söhbət Qarabağ məsələsinin həllindən gedirdi və bu Milli Müdafiə Şurası da xalq yolu ilə xalqın, yəni hökumət ki, bu dövrdə istəyir qalırdı və s. qarışmaq olmazdı. Onun konsepsiyası bundan ibarət olub ki, yəni bizim konsepsiyada öldü, yəni o tərəfdə.
Yəni bu ki, məsələ bu cür həll olunmur, bu xalq yolu ilə. O cümlədən könüllü silahlı müdafiə dəstələri vasitəsilə Qarabağ məsələsi həll olunsun. Yoxsa bu heç mən də onu deyim, siz deyirsiniz şəhər. Bunun əsas məsələsi Milli Müdafiə Şurası ona görə yaradılmışdı ki, bu Qarabağ məsələsini həll eləyəcək. Bəli. Deyə, bundan yaşınmış. Orada da könüllü dəstələr Bundan danışdı. Məlum bir məsələ. Belə gəldi, ət belə gəldi. Siz sıqlat çıxdadınız. Un ət o ikinci, beşinci dərəcə. Qana bəy, vaxtımız sona çatır. Vaxtımız sona çatır, mən son sual. Ona görə mən bir dənə cümlədiyib, ondan da sən sözü sadəcə olun, həmin dövrdə könüllü dəstələrini yaradıb, Qarabağda könüllü dəstələr tərəfindən bir daha dəşirilir. Bəli, bəli. Əsas o üçün növbədə biz yaratmışdıq. Oranı ərzaq və digərinin hələ silahımız yoxdur da. İcazə verin, növbət sual verim, Rəhim bəy. Burada vaxtımız sona çatır artıq, bizim bir neçə dəqiqə. Aydınlaşdırdıq ki. Bir neçə dəqiqə vaxtımız var. Pənah bəy, gəlin hələ sizdən soruşaq. 20 yanvar, 19-dan 20 yanvarına keçən gecə. Siz necə xatırlayırsınız və harada olmuşsunuz? Bir neçə cümlə ilə. Xahiş edirəm, çox xahiş edirəm, vaxtımız azdır. Xalq cəhəsinin, demək, idarə heyətinin üzvü kimi Azərbaycan Xalq cəhəsinin qərargahında məsul növbətçi olmuşam. Bütün gecəni orada olmuşam, bir neçə dəfə şəhərə çıxmışam, bunun yüzlərlə və minlərlə adam görübdür. Salyan kazarmasının yanında olmuşam sonra və digər başqa həndəvərlərdə olmuşam. Məndən başqa orada idarə heyətinin iki daha digər üzvü olub, Vurğun Əyyub və Sabit Bağırov. Biz idarə heyətinin qərarı ilə demək, orada növbətçi qalmışıq. Digər idarə heyətinin üzvləri, demək, yenə idarə heyətinin qərarı ilə müəyyən mənzillərə, ünvanlara gediblər, o cümlədən Xalq cəbhəsinin sədri və bütün gecəni onlar da öz imkanları daxilində, xaricə və daxildə bu məsələlərə məlumat veriblər. Mənim tərəfimdən idarə heyətinin qərarlarına uyğun olaraq ümumi milli tətilin elan olunması, Komünist Partiyasından insanların kütləvi şəkildə istifa verməsi və s. mövzusunda o qərarlar həmin gecə elan olunubdur Xalq cəbhəsinin adından. İki dəfə Polyaniçka zəng elibdir Xalq cəbhəsinin qərargahına. İki dəfə atəş açılıbdır, bir neçə nəfər adam yaralanıbdır orada, atəşə tutulubdur, demək qərargah və bir neçə nəfər adam yaralanıbdır və səhərə qədər biz orada olmuşuq. Səhər idarə heyətinin digər üzvləri rəhmətlik Nəcəfov gəlibdir, o 20 yanvar istiqamətində xalqın içərisində olubdur. İsa Qəmbər gəlibdir və Xalq cəbhəsinin həmin günü, yəni o gününə olan bəyanatı bu hadisəyə, bunu işğal kimi, bunu müdaxilə kimi, Azərbaycan xalqına cinayət kimi dəyərləndirən bəyanatı hazırlanıbdır və həmin bəyanat Mərkəzi Komitənin qarşısındakı mitingdə idarə heyətinizi İsa Qəmbər tərəfindən oxunubdur. Təşəkkür edirəm. Rəhim bəy, siz həmin gecə xatırlayırsınız. Düz Alif mağazasının yanından keçirdim, atəş var, 12-yə 5 dəqiqə qalmışdı. Oradan gəldim, mən gördüm, maşınla getmək mümkündür, saxladım. Gəlib, indiki Təbriz küçəsində gələndə, onun sonradan bana xatırlatdım. Mən gedib istəyirəm, çatım əsasən qərargaha da, gördüm, uzaqdan təcili yardım gəlir. Özümü vurdum, belə səndəliyə saxladım maşını. Götürdülər məni, 3 nəfər vardı, qanımlardan biri də sağdı, çoxu da sağdı, amma biri özüm mənə xatırladıqdı onu. Gəldim Xalq cəbhəsinin idarə heyətinin 7-ci Zəvaqzal küçəsində idi. O poliklinikanın arxası. Siz idarə heyətə gəlmişsiniz onda, mən xatırlamadım. Orada lələ çöçüb... Ayıbdır yəni. Ayıbdır. Çox ayıb olsun. Mən də ayıb olsun. Ola bax. Bura bax. Mən nə danışırsın? Mən sənə danışım. Mən sənə yüzlərlə adam olur. Qulaq asın. Bir nəfər də yoxudur. Bir olan Allah haqqı. Allah qapı aç. Ağzı bunu əymə. Yaxşı, yaxşı. Xahiş edirəm. Sənlə danışmaq da bir faydası yoxdur. Qulaq asın, sən danışdın. Sən bir dəfə mən irad tutmadım. Rəhim bəy, sənin canın. Tamam, qov şun birini. Xahiş edirəm. Vaxtımı da sənə. Öz canım üçün də. Yalan danışdın. Mən sənə olanı deyirəm, həmin təcili yardım qov. Bilirsən, özündən çıxma. Yox, deyə çıxmıram. Mən bilməyəm gəlir, sən yazığım gəlir. Sən görəm, sənə yazığım gəlir ki, özü o meydanda saxlamaqdan ötəri. Bilmirsən, neyini yəsən? Təşəkkür edirəm. Yecanə partiyadır ki, özündən başqa heç kimin yoxdur. Sən deyirəm ki, qapını açdıq, qoymursan axı danışmağa. İçəridə, birinci mərtəbədə o spesovka hərbi paltarlar yaram. Oradan da çıxdım, getdim. Sən deyirsən ki, mən sənə ayıb olsun, mənim birinci sənə ayıb olsun. Ömrü boyu yalan danışan sənsən. Rəmbə, fikri tamamlayın bizim hafta vaxtı. Doğma qazanın qaşığı kimi, milləti qarışdıran sənsən. Ömrü boyu birləşmənin qarşısında durub, onun Təşəkkür edirəm, Pənah bəy, hər üçün gəldiniz, bizimlə fikirlərinizi böldürdünüz. Dəyərli izləyicilər, bizim vaxtımız sona çatdı. Biz Azərbaycanın müstəqilliyinin çox önəmli dövrünü işıq salmaya çalışdıq. Siz çalışın, biz izləməkdə davam edin. Sağ olun. Yaşa, başa, hörmətinə. Siz şiyə getirin.